Salam dostlar. Far Cry 4 bölüm 3. Kaldığımız yerden devam edek. Kaldığımız yerden devam edek. Okey, növbəti missiyamıza Sabal bizi gözləyir. Gedək Sabalın yanına. Əvvəlcə bunu bu botu qopartmasaydım ürəyim partlayardı. Gedək Sabalın yanına görək. Sabal müəllim bizlərə nə misya vermək istəyir. Ama ondan da qabaq eve girək, oradan üstümüzdə əlavə zirzibil var. Satdıq. Qəşəng. Okey, Samal bəy, gəlirik yanınıza. Görək nə deyəcəksiniz bizə. Aha. Ama zibil. Lənətə gəlmiş radyonun səsini kəsin. Nə baş verir? O yıxılıb. Peyğəmbər deyəcək. Peyğəmbər şərəfsiz bütün radyonu ələ keçirib. Mən bir adam göndərdim ki, o radionun şeyləsində, orada zir əlaqəni kəssin, stasiyanı, nə bilim, orada başqa bir özünü yönəlsin, oyan-oyan. Amma diri yıxıldı, biz gördüyün kimi. Okey. Okey, indi acay da yəqin ki, onun zadaçasının həmin o uzanmış, yıxılan adamın edə bilməyəcəyini özü gedir eləməyə. Propaganda, spin machine, okey. Deməli, gedirik ora. Xəritəmiz aktiv deyil. Ona görə ki gülləni radio quşqanı aktiv eləməliyik ki xəritəmiz görsənsin. Ona görə gedirik bura. Mahnı oxuyurlar, yaxşı eləyirsiniz. Aha. Bizə nə lazımdır? Bizə lazımdır. Bizə bu lazımdı. Ölməsək yaxşıdır, ya Allah. Götür, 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 gedə elə qışqaya pramor. Ayda sağda bir şey vardı, görmədim, heyif. Başım xarab olub mənim. Nəysə, ay, yuxarı yox. Gedək ora. Oy, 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 yavaş, adam yavaş, yavaş. Yapa öldüm, öldüm, yavaş öldüm. Ölmədim ki. Nə qəşəng ölmədim. Əlimizdə oxumuz da var. Aha, canımızı artıraq. Qəşəng. Qışqaya gedirik. Qışqaya gedək. Burada yadıma düşür predmet, lazımlı predmet var. Onu götürməliyik. Bu otu əvvəlcə. Dirək. Ay, sağ ol. Oy. Aha, aha, predmet var burada, bunu deyirdim. Aha. Qəşəng. Ölüb. Bu da yıxılıb ölüb yazılır, ev yox. Onu da ölmüsən də bağışla yine, sənə lazım olmayacaq. Sünəklər bizi götürək. Neyse. Deməli siçanın sol düyümü ilə düyməsini, yəni düyüm qısadılmış versə, düyümü ilə qalxır. Sağ düyümün basanda aşağı düşür. Okey. Hop. Tut, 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 tut. Əslində orada tullanmaq istəyirdim, amma tullana bilmədim. Aha. Aa, bu silaha ehtiyacımız var. Perezagorska nə deyək? Perezaret eləyək, edə eləyək. Okey. Aha. Eyni bir də baxsa. Qəşəng, qalxaq. Qalxaq, qalxaq, qalxaq. Aha.
Atlamak bize lazımdı. Seni kopardırır. Sen lazım değilsen. Aha. Deməli biz ne deməliyik? Güllənin başına çıxmalıyıq. Əvvəlcə aha. Поднимайтесь в колоком, чтобы перехватить радио Ракана Пейгана Мина. Окей, он ваша дверь. Юхара Галханчи, Пейгана. Перехватить. Колокон. Колокон убил меня, не знаю. Ахрдан я на гирму активили меня. Освобождение колокона развивает туман. Какая карта там дыр туманы ягыштырыр? Снабжает бесплатным оружием. А, pulsuz silahlar verir. İyi və atrivayet novi zadaniya. Yeni zadaniyalar verir. Qəşəng super, əla. Bəyəndim, bəyəndim. Pegamin konkret diktatordur, belə deyək. Yəni kirasın kimdə o mənə görə? Ara qaçırsan da, atrublu deyirsən qolubu, amma qaçır yersin. Hələ də, əvvəl. Buraya görüm, hə. Prosta niyə qaçdın, niyə şeylədin, mənə çatmadın. Okey, çox ləngidik, qalxaq. Qalxaq. Qalxaq, çox ləngidik. Aha. Gittik. Belə. Belə. Oy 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 oy. Burdan yıxılsaq biz nə olar? Öləcəyik, bu olacaq. Oy oy oy, qorxuram. Yıxılıb eləmək ilə sağ salamat çıxaq. Yeşik. Bax buralarda yeşik olsa əlalar. Yoxdur. Yeşik burdadır. Olu, əsir ya bu. Bina konkret, güllə, əsir. Ay qartal, zibbi, zibbi, öldüm. Buradan yıxılsa da bilirsən nə olacaq. O yenə nəsə var, mən nə bilim hardalıyor. Okey, ev yox. Çox. Tamam. Kopkina. Aha. Şu 17'den 1. 17 tane oydu. Hala 16 tane nasıl var kişi? Ferma bura. Qarabağ ferması bile niyək. Kartamız açılır gördünüz kimi. Kartamız açılır qəşəng. Aha, gördünüz duman çəkildi. Məlumatda deyildiyi kimi duman çəkildi. Qəşəng, duman çəkilməyə bizim işimizi qabağa aparır, rahat olur.
propagandası gibi maşin. Şey. Aha. Işık yandı. Ne? Işık da yandı. Aa, gece oldu, arttı. Gece oldu, yeni navik verdi. Görsün ki bak. Şimdi bu be. Neyse, çizgi çerçidirler orada. Navikimiz de açıldı. İki tane navikimiz var. Demeli. Najmici ev nahoç sen ni ama bunu ayda bu şey lazım da bize. Canı götürəydə başqa variantımız yoxdur. Okey, canı götür. Canımız qoy güclü olsun ki biz ölüb eləməyək. Qəşəng. İlqatovlinda nəyimiz var? Tapir, Rezus, Zambara, Kaban, Sabaki, Svinya, Jigger, Masarok, Masarok şeydə gərgədən olmalıdır. Şukura Yaka, Öküzdə Yaka, Şukura Kaba. Okey, başa düşdüm. İndi bizə nə lazımdır? Bu nədir Tapir? Ha, Tapirin bizə şukuru lazımdır. Dərsi. Аджай, это Сабал. Отличная работа, брат. Теперь эта чистота наша и несет людям правду. Как будет время, заскочи к Лонгину. Он друг Золотого Пути и будет благодарен тебе за помощь. Лонгин? Торговец оружием и священник. Немного психнул в своем деле мастер. Отмечу на карте. Если кто-нибудь слышит, нам срочно нужна помощь. Окей. Sabal zəng vurmuşdu, dedi yardıma görə sənə konkret təşəkkür edirik. İndi biz bilirsiniz nə lazımdır, emi basırıq. Yəni əslində missiyanı keçdik, bölümü qutarmaq istəmirəm, bir iki dənə heyvan öldürək, ondan sonra qutaraq. Bizə Tapirin dərsi lazımdır, ona görə ki Tapir, bir dəqiqə. Kaban, Tapira. Üç dənə Tapir öldürsək, bu nədir belə? Mojda nasit pistolet işi adına arıyor. Yani yine de silah şey eləyəbiləcəyik, daşıya biləcəyik. Artıq üçüncü silahımızı daşıya biləcəyik. O da bizə ən vacib elementlərdən biridir. Ona görə Tapiri öldürməliyik. Tapir. Sən biz hardan tapaq ay Tapir? Ay da oxumuz getdi, eyb yox. Aa, qəşəng Tapir. İkisini tapdıq. Tapirin ikisini tapdıq. Aha. Hoppa, yavaş gedir görə. Birinci kimi öldürək? Uzaqdakını öldürək. Düzdürmü? Ayda, ayda, qaçdı, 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 Tapirimiz qaçdı, Tapirimiz qaçdı. Tapirimiz qaçdı. Bura gəl, bura gəl. Tapirimizin biri hazır, süper, bəyəndim. Tapirimiz süper, hoşum geldi. O biri Tapir, ay da o biri hara kaçtı? O biri sesten kaçtı, ona göre diyorum ki bize ox lazımdı, ox. Tapir, rəsatçı gözlə məni. Gözlə gözlə gəlirəm, ala. Gözəl, bəyəndim. Mən bilən bizə ox lazımdı ki təmiz dərdən olsun, mən elə düşünürəm. Nəsə elə bir şey yadıma gəlir. O nədir? Ooo, işi adına Tapir. Memurumuz da var. Sən can, qartal gəlməsin. Qartal məni görmür, əlmişəm. Tapirləri ürkütdü, necə zibil... Aaa!
Qartal meymunu qaldırdı göyə. Gördüyünüz kimi əziz izləyicilər. Baxın. Ha, atdı. Atdı. Harda atdı? O tərəfdə atdı. Ya bura. O meymun dərsi bizə hökmən lazım. Tapir. Qışmış, qırğın, qırğın. Yo, tapiri açtık. Süper. Medioda, Resursa. Aha, qəşəng meymun bir dənə də öldürürük. Nə olur bu majnikimiz 500 minə, mojna suma do 500 min, 500 min kirat puluna çatacaq. Yoxsa yo, 500 mini biz daşıya bilirik, üzr istəyirəm. 1 milyona çatacaq əgər bu meymunu baxın bu maşinlik qaçan meymunu öldürsək. Ona görə də o meymunu öldürürük. Belə bu meymunu öldürürük. Açsa. Meymunu öldürəndən sonra. Всё, qəşəng. Изготовлено. Bu açırıq. И всё. Əla. Medoda, nasarok, zam. Zombi, kaban, sobak. İndi bilsin ne edirik. İndi çıxaq bir nəhmdür yerə. Aha, o belə. Belə yerə baxaq. Mənzərəyə, mənzərəyə, mənzərəli yer olsun. O belə bir yer olsun. Belə əziz dostlar, bölüm 3, 3-cü bölümün də sonuna gəldik. Videolarımı bəyənməyi unutmayın, Facebook səhifəmizi bəyənməyi unutmayın və ən əsası kanalıma abunə olmağı unutmayın. Yaxşı ki varsınız, özünüzə yaxşı baxın. Növbəti bölümlərdə görüşmək üzərə. Allah amanlar.